Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Elşad Mirinin güya hədislərə gətirdiyi iradlarından da biri odur ki, əslində bu irad onun deyil, bu ateistlərin və yaxud da xaricdə olan, İslama zərbə vurmaq istəyən bəzi aldanmış və yaxud da aldatmışların işləridir ki, etdikləri iddialardır ki, bu Elşad da onlardan oğurlayır, xalqımıza göstərir, güya bu insan hədisləri inkar etmək üçün bir güya bəhanə tapmışdır. Elşad Mirinin irad bildirdiyi hədislərdən də biri odur ki, indi mən onu sizə oxuyacağam. Belə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, əgər namaz qılanın qarşısında yəhərin arxası kimi bir şey olmasa, yəni hündürlüyü deyək, bu qədər bir şey olmalıdır, namazını uzun qulaq, qadın və ya qara it kəsər. Bunu Müslim rivayət edir və digərləri. Digər hədisdə də var ki, kişinin namazını 3 şey kəsir, həddibuluq qadın, it və uzunqulaq. Burada kəsir sözünün mənası bizim dilimizdə də eynidir. Yəni, kəsir biri var dibindən kəsmək, bir də var ki, zədələmək, üzdən kəsmək və s. naqisləşdirmək. Həmin bu hədisdə də namazı kəsir mənası zədələyir, naqisləşdirir və s. mənasını verir. Çünki Uca Allahın və Rəsulunun sallallahu aleyhi və səlləm dediyi elə sözlər var ki, gələcəkdə getdikcə onların mənası açılır və yaxud da elələri var ki, onun mənası açıqdır, bilirik. Bu daha da bizim imanımızı artırmağa səbəb olur. Və elə hədislər və yaxud da ayələr var ki, hələ də biz onun mənasını anlamamışıq, hikmətini anlamamışıq, lakin biz yenə də Allah və Rəsuluna tabe olub, iman etdik, deyib əməl etməliyik. Həmçinin burada da bəzi mənalar var sözsüz ki, nəyə görə bu üç növ sayılanlar insanın namazını kəsir. Bəziləri aydındır, insanın fikrini dağıda bilər, yayındıra bilər və s. Lakin onu da qeyd eləmək istəyirəm ki, həmin dediyim sübut ki, bu namazı kəsir sözü orada, yəni namazın dibindən yox, namazı batil edir yox, zədəliyir, naqisləşdirir mənası verir bəzi alimlərin rəyinə görə. Necə ki, Uca Allah Yusuf surəsində buyurur ki, وَقَطَّعْنَ əydiyəhunnə Əllərini, o qadınlar əllərini kəsdilər. Yəni, burada kəsəndə əllərini dibindən yox, üzdən kəsdilər, yəni zədələdilər mənasını verir. Əlbəttə ki, İslam dini qadına ən yüksək dəyər verən bir dindir. Bunu hətta dünyanın İslamı qəbul edən qadınlarının sayından da bilmək olur. Hansı ki, dünyada qadınlar, xanımlar, kişilərdən daha çox İslamı qəbul edir. Sözsüz ki, onlar araşdırırlar, görürlər ki, İslam dini ən gözəl dindir insana, insaniyyətə, qadına hörmət eləyir, dəyər verir, ona görə də İslamı qəbul edirlər. Bu barədə mən kitab yazmışam, müəyyən qədərini üstünə artıq bitirmişəm. İnşallah gələcəkdə Allahın izni ilə bunu da üzə çıxardaram və nə vaxtsa bu barədə inşallah ki, videoda da danışaram İslamın qadına verdiyi dəyər haqqında. Bu hədisdə qadının heyvana oxşadılması demək deyil. Çünki o qədər şeylər var ki, misal üçün biz onu bir-birinə oxşadırıq müəyyən sifətlərdə. Amma o demək deyil ki, hər tərəfli oxşayırlar. Misal üçün, insan da yeyib içir yatır, heyvan da yeyib içir yatır. Əgər bu cəhətdən insan heyvana oxşayır. Məsələn, əgər desək ki, bu bağçada bir qadınla bir it var, yaxud desək ki, bu bağa qadının və uşağın girişi qadağandır, yaxud desək ki, Mina məntəqəsinə insanların girişi və heyvanların daxil edilməsi qadağandır. Məgər o deməkdir ki, biz bu saydıqlarımızın arasında bir-birinə oxşarlıq edirik? Xeyr. Sadəcə olaraq hökmləri eyni olduğu üçün, həmçinin bu hədisdə də bu gəlmişdir ki, insanın fikrini yayındıra bilər və s. o cəhətdən bu üç şey insanın qarşısından keçməli deyil. Keçərsə də uzaqdan keçməlidir ki, məsafə dediyimiz kimi qarşısına sutra qoyulur müəyyən ölçüdə. Ondan o tərəfə keçə bilər ki, səcdə etdiyi tərəfdən keçməsi düzgün deyildir. Hətta, əziz izləyicilər, bu hədisə oxşar bir Quran ayəsini sizlərə təqdim edirəm. Belə ki, Uca Allah buyurur, Zuyyinə linnəsi hubbuş şəhəvati minən-nisəi vəl-bənin Qadınlar, uşaqlar, qızıl, gümüş yığınları, yaxşı cins atlar, malqara və əkin yerləri kimi nəfsin istədiyi və arzuladığı şeylər insanlara gözəl göstərilmişdir. Lakin bütün bunlar dünya həyatının keçici zövqüdür. Gözəl dönüş yeri isə Allah yanındadır. Əli İmran surəsi 13-cü ayə. İndi buyursun Elşad Miri, desin ki, Quran qadınla atı, mal-qaranı eyni tutdu.
və bu ayəni də inkar eləsin. Sözsüz ki, Elşad Miri artıq Quranda təhrifin olduğunu deyir, filan nöqtənin üstə yox, altda yazılmasını deyir, hansı ki, bunu iddia eləmək Quranın dəyişdiyini deməkdir. Bunu iddia eləmək Quranın bu nöqtəsi yox, 50 dənə, 100 dənə, 1000 dənə yerində nöqtənin səhv olmasını iddia eləmək deməkdir. Cümləsinin, ayəsinin səhv olmasını deməkdir, iddia eləməkdir. Və bununla da Elşad Mirini öyrədənlər ki var, bəlkə özü yazıqdır, aldanıb düşüb bu oyuna və yaxud da özü də o oyunun içindədir. Bilir bunu, Allah bilir. Gələcəkdə də sübut eləmək istəyirlər ki, baxın, hədisləri inkar elədik, Quran ayələri inkar elədik, mənalarını, tərcüməsini və s. İndi də Quranın özünü inkar eləyirlər ki, desinlər ki, nə Quran var, nə hədis var, yalnız bir Allah var, buna inanın, dinlər boş şeydir və s. Hədəf budur. Lakin əlbəttə ki, uca Allah sizin kimi yalancıların, böhtançıların təbliğini inşallah ki, puç eləyəcək və öz gözəl dinini, nurunu tamamlayacaqdır.